Hər vaxtınız xeyir Sport Info TV izləyiciləri, hər birinizi salamlayıram. Mən Elçin Cəfərov yeni video ilə qarşınızdayam. Videomuza keçməmişdən öncə Sport Info TV-nin YouTube kanalına abunə olmağı və izlədiyiniz videoları bəyənməyi unutmayın və bunu sizdən xahiş edirik. Bəli, artıq milli komandamızda baş məhci Gianni De Biasi dönəmi demək olar ki, başa çatmaq üzrədir. Sabah Afvan İcraiyyə Komitəsinin fövqəladə iclası keçiriləcək və çox güman ki, həmin o iclasda Gianni De Biasi'nin son günlərdə xüsusilə mətbuat konferanslarında jurnalistləri təhqir etməsi fonunda müəyyən bir rezonans yaranmışdı ki, bu nəticəsində müəyyən hadisələr baş verdi. Son günlərdə mətbuatda yazılanlar, çizilənlər, elə biz özümüz də öz mövqeyimizi bildirdik. Yəni, artıq milli komandamızda əminliklə söyləmək olar ki, bir daha təkrar edirəm, Gianni De Biasi dönəmi başa çatacaq. İtaliyalı ekstravagant məşqçi Gianni De Biasi'nin, yəni Brüsseldə Azərbaycan jurnalistlərini yəni təhqir etməyi çox böyük rezonans yaratdı. Bundan əvvəlki maçlarda da yəni mütəmadi jurnalistlərə ilişirdi, mətbuata ilişirdi. Azarkeşlərə hörmətsiz yanaşırdı. Bunun dəfələrlə şahidi olmuşuq. Lakin biz bunun yəni bu hadisələr bütün dünyada, yəni aydın məsələdir, yəni bir sıra ölkələrdə də yəni baş verir. Yəni bu cür hadisələr və bunun yekunu, yəni məntiqi yekunu birdir. Yəni həmin məşqçi postdan və yaxud da futbolçu klubdan və yaxud da milli komandadan uzaqlaşdırılır. Lakin biz bunun presidenti ilə artıq rastlaşmışdıq. Yada salaq ki, məhz Belçika paytaxtında 2011-ci ildə millimizin 1-4 hesablı məğlubiyyətindən sonra həyatsızlıqda De Biasi'dən heç də geri qalmayan Almanyalı Bert Fuchs üzrxahlıq əvəzinə jurnalistlərə bildirmişdi ki, Azərbaycan mentalitetində birlik yoxdur və ona görə də komanda oyunlarında uğur qazanmaq mümkün deyil. Bəli, budur, tarix təkrarlanır, əziz dostlar. Personajlar fərqli olsa da, məkan da, abırsız davranış da analojidir. Mən Türkiyə futboluna daha yaxın olduğuma görə, Türkiyə futbolunda belə baş verən hadisələrlə bağlı yəni bir keçmişə nəzər yetirdim. Ən yaxın keçmişi daha doğrusu diqqət mərkəzində saxlayıram. Türkiyə futbolunda mediaya qarşı bu cür hörmətsizlik edən, futbol ictimaiyyətinə qarşı bu cür hörmətsizlik edən məşqçi və ya futbolçuya qarşı hansı tədbirlər görülüb, Türkiyə futbolunu yaxından izləyənlərə yaxşı bələddir. Məsələn, Arda Turan'ın tanınmış jurnalist Bilal Beşəyə qarşı fiziki müdaxiləsi var idi, hər biriniz xatırlayırsınız. Ondan sonra demək olar ki, kapitan bir sıra təzyiqlərə məruz qaldı. Onun qatıldığı mətbuat konferanslarında jurnalistlər iştirak etmədi. Bununla da kariyerasında eniş yaşadı. Milli komandadan urvatsız yola salındı. Elə götürək, sonuncu Türkiyə milli komandasının, yəni Montella'dan əvvəl çalışdırıcısı Stefan Kunsun, yəni son aylarda mətbuata davamlı olaraq ilişirdi, onları lağ obyektinə çevirirdi və çox keçmədi, nə oldu? İstefaya göndərildi. Yəni, sözümün canı odur ki, bu nümunələri kifayət qədər çəkmək olar, amma sözümün canı odur ki, bu cür ləyaqətsiz, davranışını bilməyən De Biasi'yə yerini göstərmək və dərhal göndərmək lazımdır ki, o da sabahlarım böyük bir sürpriz yaşanmazsa həyata keçiriləcək. Hələlik növbəti videolarda görüşənə dək.